Azərbaycan xalqı öz şəhidləri ilə vidalaşır. Şəhidlərimiz Rəfail Fətullayev, Səid Həsənov və Rəşad Qasımovla doğulduğu rayonlarda vida mərasimləri təşkil edilərək son mənzilə yola salınıblar. Sentyabr ayının 12-si gecə və 13-ü səhər saatlarında Ermənistanın diversiya qrupu tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədinin daşışan Kəlbəcər, Laçın və Zəngilan istiqamətlərində geniş miqyaslı təxribat törədilib. Törədilən təxribat zamanı Neftçala rayonu Banka qəsəbəsində anadan olan Azərbaycan ordusunun hərbi qulluqçusu Fətullayev Rəfail Rüfət oğlu Kəlbəcər rayonu ala göllər arasında qəhrəmancasına şəhid olub. 2003-cü il təvəllüdlü Fətullayev Rəfail Rufət oğlunun nəşi doğulduğu rayona gətirilərək vida mərasimi keçirilib. Vida mərasimində şəhidin doğmaları, rayon icra hakimiyyətinin rəsmiləri, hərbçilər və ictimaiyyətin nümayəndələri iştirak ediblər. Şəhid Fətullayev Rəfail Rufət oğlu Neftçalanın mərkəzi qəbirləstanlığında dəfn olunur. Qeydədəki Rəfail Fətullayevin təhris olunmasına 17 gün qalmışdı. Atasının, anasının fəxri Rəfail. Banka qəsəbəsinin 1 nömrəli məktəbin fəxri Rəfail qəsəbənin fəxri Rafail. Heç valideynlərin incitmədi. Qururru bala. Qüriyyətli bala. Ermənistanın son təxribatlarına layiqincə cavab verən Azərbaycan ordusunun şəhid gigiri Həsanov Səid Ağabaloğlu doğulduğu Cəlləbəd rayon Əsədli kəndində dəfn edilib. Şəhidin cənazəsi maşın karvanının müşayiəti ilə doğulduğu evə gətirilib. Dəfnindən əvvəl isə şəhidlə vidalaşma mərasimi keçirilib. Yol boyu şəhid karvanını qarşılayan vətəndaşlar da üçrəngli bayrağı bürünərək qəhrəman gigirlə vidalaşma mərasiminə qatılıblar. Vidamə rəsmindən sonra üç rəngli bayrağımıza bükülü qəhrəman vətən torpağına təhsililib. Kənd məzarlığında dəfn edilən qəhrəmanın uğrunda şəhid olduğu və tabutuna bürünmüş bayrağımız onun ailəsinə təqdim olunub. Qeyd edək ki, Səid Həsanov 10 oktyabr 1992-ci ildə Cəllabad rayonunun Əsədli kəndində dünyaya göz açıb. Səid 44 günlük vətən mübarizəsində də qəhrəmanlıq göstərərək müxtəlif orden və medallara layiq görülmüşdü. Xüsusilə şura azad olunmasında misilsiz yiğidliklər göstərib. Nişanlı olan gəzirimizin ailəsi 1 ay sonra onun toy mərasiminə hazırlaşırmış. Ermənistan silahlı qüvələrinin bölmələri tərəfindən törədilən təxribat nəticəsində şəhid olan Rəşad Qasımov da ötən gün Cəlləbadda dəfn edildi. Əvvəlcə Cəlləbad rayonunun Alar kənd sakini 2003-cü il təvəllüdlü əsgər Rəşad Qasımovun nəşi doğulduğu kəndə gətirilib. Onunla doğulduğu evdə vidamərasimi keçirilib. Dəfn mərasimində Cəlləbad rayon icra hakimiyyətinin başçısı, hüquq məvzuruqanlarının rəhbərləri, rayon iqtisadiyyatının nümayəndələri, qazilər, müharibə veteranları, kənd sakinləri və şəhidin doğmaları iştirak edirdilər. Şəhid doğulduğu kənddə izdihamla torbağa tapşırılıb. Qeyd edək ki, şəhid Rəşad Qasimov. Şumov subay idi. İsmail Cəfərlilə, Kürçalı Məmmədov, Samir Qurbanov, Zahid Aydın oğlu, Cənubayırbədi